13 yaşından gözlərində yaranan problem illər uzunu onu tərk etmədi. Bu illər ərzində fərqli həkimlərdən fərqli diaqnozlar eşitdi. Lakin hər müayinədən sonra görmək arzusu böyüdükcə gözlərindəki problemləri də artdı. Bir var həyata rahat gözlə baxasan. Bir də var gözü qıya-qıya baxasan, nə bilim, görəsən, yarımçıq görəsən. Növbəti həkim, növbəti diaqnoz. Fəsadlı katarakta. Mən 1972-ci ildən gözlərimlə əlaqədar problemlər yaşamışam. Ona görə də bu müddət ərzində bir çox yerlərdə olmuşam. Bir çox müalicələri qəbul eləmişəm. Demək olar ki, bu günə kimi o müalicələrin nəticəsini görə bilməmişəm. Həm də özüm 20 ildir şəkər xəstəsiyəm. O şəkərin təsirindən göz dibində olan dəyişikliklər, sonra gözlərimdə mirvarı suyunun əmələ gəlməsinə əlaqədar mənim həkimim Sevinç xanım Əsədova göz dibində yaranmış qan sızmaları lazerlə müalicə etdikdən sonra məni Eloğlu həkiminə məsləhət gördü ki, onun yanına gedim ki, məndə olan mirvarı suyu aradan qaldırsın. Katarakta və ya mirvari suyu. Göz yumurcuğunun görmə qabiliyyətinin zəifləməsinə və körluğa səbəb olan donuqlaşması ilə nəticələnən göz xəstəliyidir. Normal büllur şəffaf olur. İnsan yaşada olduqca büllurun şəffaflığı azalır və o bulanmağa başlayır. Bulanmış büllur katarakta, mirvari suyu adlanır. Kataraktanın əmələ gəlməsi yaşla əlaqədar normal dəyişikliklərdən biri kimi qəbul edilir. Cavan şəxslərdə isə kataraktanın əmələ gəlməsinin əsas iki səbəbi var. Şəkərli diabet və göz almasının travması. Bəzi dərman vasitələri də, steroidlər kataraktanın əmələ gəlməsini tezləşdirə bilər. Kataraktadan əziyyət çəkən şəxslərin görməsi onun bulanma dərəcəsindən asılıdır. Katarakta cərrahiyyəsi oftalmologiyada ən çox həyata keçirilən əməliyyatlardandır. 95% hallarda əməliyyat ağırlaşmasız olur. Əməliyyatdan sonra adətən xəstənin görməsi bərpa olunur. Bəzən isə əməliyyat ən təcrübəli cərrah tərəfindən aparılsa belə, istənilən nəticəni verməyə bilər. Balığa müəllim bizə bu klinikaya müraciət elədi yay aylarında. Müayinədən sonra mən onu aşkaradım ki, onda kataraktaya aslında mirvari su xəstəliyi var və o eynəklərlə mənim yanıma yaxınlaşdı. Onun görməsi 10-20% əməliyyat öncə və ayrı bir patologiya mən onda aşkarladım. Bu astigmatizm. Astigmatizm bizdə boynuz qışanın belə deyək, bu dildə əyrilik. Və göz dibinə şüaların eyni nöqtədə fokuslaşması. Mən ona təklif elədim ki, mən sizi həm mirvari suyundan, kataraktdan azad edəcəm, həm də astigmatizmizi ləğv edəcəm. O biraz gülümsədi və mən hiss elədim ki, o biraz inanmadı mənə. Mən ona söz verdim ki, mən buna çalışıb və nail olacağım. Müzik
astigmatizm görmə prosesinin defekti, yəni hər iki meridianlara görə şüa sındırma qabiliyyətinin fərqli olması deməkdir. Bu meridianlarda əyrilik radiusları fərqli olur. Normada 0,5-0,7 dioptriyaya qədər olmalıdır. Ancaq bu normadan çox olduqda astigmatizm büruzə verir. Bu da nəticədə həm yaxından, həm də uzaqdan görmədə problem yaradır. Astigmatizm nadir hallarda qazanılmış olur. Adətən o, anadan gəlmə olur və irsi xarakter daşıyır. Astigmatizmin bir çox növləri vardır. Yüngül dərəcəli 3 dioptriyaya qədər, orta dərəcəli 6 dioptriyaya qədər, yüksək dərəcəli isə 6 dioptriyadan yuxarı sayılır. Astigmatizm torlu qişada bir xəyal əmələ gəlmədi. Bir neçə nöqtələrdə xəyal yaranır və ona görə də bu xəstələrdə həm uzaqdan, həm də yaxından görmədə problem olur. Onda 7-ci sinifdə, 8-ci sinifdə oxuyur. Yay aylarında idi, o vaxtı çöldə olurdu, uşaqdı. O qədər çirkab sularda çimirdi, yadılırdı. Onun nəticəsində mənim gözlərimdə qızartı əmələ gəldi, gidişmələr əmələ gəldi. Rayon xəstəxanasında yatdım, sonra Cəlləbadda xəstəxanada yatdım. Sonra bir ildən sonra Respublika xəstəxanasında malicə olundum, diagnoz qoyuldu ki, ya vesinli konnektiv. O sözün doğrusu bir neçə illər o məni narahat elədi. Gözümdə o qızartılar, gidişmələr, əlal xüsus yaz aylarında gözlərim həmişə qızarırdı. Bir müddətdən sonra o çəkildi. Amma ondan başqa, 73-cü ildən sonra mən gözümdə zəifləmə hiss elədim və gözlərim başladı zəifləməyə. Biri var, Bülbülün astigmatizmi, o və buynuz qişi astigmatizmi. Və var induzirvan astigmatizmi, bu travmadan sonra olan. Buna deyilə qazanılmış astigmatizm. Balaqa müəllimdə anadan gəlmə buynuz qişanın astigmatizmi. Dediklərinə görə bir neçə ölkəni gəzib və ona İynək yazmaq nail olunmur. Beşdə oxuyan şagird o qədər düşünmür ki, bu zəif görür. Və yaş artdıqca onlar daha da çox hiss edirlər ki, onlar zəif görürlər. Lövhəyə baxanda onlar astigmatizmlə olan xəstələr hər məsafədə əziyyət çəkirlər. Həm yaxın məsafədə, həm orta, həm uzaq məsafədə. Hər bir məsafədə onlar çox böyük əziyyət çəkirlər. Gəlib doktor deyəndə ki, sənin xəstəliyin mənim sırf elmi işimdir, mənim bildiyim sahadır, bu mənə də biraz təskinlik verdi. Uzun müddət eynə vurmaq üçün, yəni görməmi bərpa eləmək üçün bir çox yerlərdə olmuşam, alınmadı. Sonra 2006-cı ildə Rusiyada çox cüzi halda bir həkim vasitəsilə eynə yazıldı mənə, o da ki, tam əhatə eləmirdi. Dedilər ki, spesiyalə kontaktın linzaları var, onu götürür. 82-ci ildə göz inisində mən malicədə oldum, mənə göndərdilər, o zırh şosesində onların laboratoriyası vardı. Orada da onu eləyə bilmədilər, yəni o linzanı bərpa eləyə bilmədilər. Bir də ki, bu şəkərlə əlaqədar, məndə göz dibində biraz dəyişikliklər tez-tez ola bilər. Elə olur ki, səhər-səhəri biraz bulanıq olur, biraz zəif görürsən, günortaya yaxın jolar çəkilir. Ona görə də o eynək konkret deyir. O linzaları tapmaq da problemdir, indi problem deyir. O vaxt onu sipariş verirdim bir aya, ay yarıma o linzaları. Çünki o, hər anın özünün spesifikiyyətləri vardır. Yıl ayıdır, biz onu götürdük əməliyyatı.
İlk öncə onun sol gözünü götürdük və bir linz adı, bir adi linza var və torik linza var. Bunlar nə ilə fərqlənir? Bu yalnız kataraktanı azad edib, qoyurub və astigmatizm komponenti qalır. Və var torik linza, bu zakaz olunur hər pasiyent üçün. Burada biz görə bilərik oxlar və bu oxlar düz astigmatizm oxlarla düz bu əməliyyatın xüsusiyyəti ondadır ki, gözün içinə implantasiya olunandan sonra tam fıranıb və qoymalıdır o dərəcəni. 10 dərəcə biz səhv eləyəndə pasiyent 30% görməni itirir. Biz burada tam düz qoymalıyıq. 360 dərəcədən biz balığa məlimdə 15 dərəcədir, biz 15 qoymalıyıq. Səhv alınanda pasiyent tam narazı olur. İlk gözün elədik, sərisi gün əməliyyatdan sonra pasiyent 80% görmənə tam açıqdan azad olundu. Mirvari suyun kataraktanı biz tam ləğv elədik. Mənə o qanı eləmirdi. Mən istədim ki, bir refraktiv cərrah kimi və onun astigmatizmini də tam azad edeyim. 20 gündən sonra biz o biri gözü əməliyyata götürdük və tam həmənki əməliyyatı o gözlə də elədik, bu linzadan qoyduq, tam azad olundu. Hər iki gözü açıqdan. Bir adam ki, 71-ci ildən daimən açıqlar dəyişir, hər il dəyişir və 2013-cü ildən sonra mən ona dedim ki, siz heç vaxt açıqdan açıqı daşımayasınız. Və 4 ay ərzində pasiyent tam razı və gülər üzrə. Göz deyəncə insanın hər bir üzvü özü özlüyündə böyük bir varlıqdır. Hansı ağrıyır, hansı orqan ağrıyır, elə bilsən insanın canı oradan çıxacaq. Ayırd eləmək olmaz. Qulaq ağrısı var, gözdən də pisdir, ürək ağrısından da pisdir. Yəni, deməkdə məqsədim odur ki, bir var həyata rahat gözlə baxasın. Bir də var gözü qıya-qıya baxasın, nə bilim, görəsən, yarımçıq görəsən, görüşündə, baxışında səhvə yol verəsən, göz ona görə çox əhəmiyyətlidir. Bizim mən indi özümü rahat görürüm, rahat sayırım. Mən o şeyi görməkdə əziyyət çəkim, gözümü qıyım, sağa-sola yadılayım, onu eləməyəm. O cəhətdən gözü əvəzi yoxdur, gözü əvəz eləyən bir şey yoxdur. Pasiyentlər astigmatizmdan biz azad eləyəndən sonra onlar dünyanı elə yaxşı görürlər ki, o pasiyent qayıdıb deyir ki, mən bilməzdim ki, dünya belə gözəl ola bilər. Və o ən xoş sözdür ki, pasiyent elə bizdən razı gedir. Mən fəxr edirəm ki, bizim belə həkimlərimiz var.
Ona görə həkimlərdə məndə, həkimlərə məndə böyük inam yaranır. Fəxr olunasıdır. Bu yoldaşlar gedib əziyyət çəkir. Rusiyyətdə, xaricdə oxuyurlar və onun bəhrəsini biz görürük. Ondan fəxr eləmək lazımdır və sevinmək lazımdır. Görmə 20-30% olanda hər bir insan istəyir ki, eynəksiz, tam rahat həyat sürsün. Mənim patientim var idi. O mənə dedi ki, mənim həyatımda bir dənə də şəkil yoxdur ki, mən orada eynəksiz olum. Mən onu əməliyyat elədim və o ilk toy şəkiliydim ki, orada o açıqsı mənim üçün ən gözəl. Hər bir patient bu verilişə baxıbsa, ya bir 5-2 dəqiqəlik gözlərini yumub bir otaqda bir iş görsünlər. Və hər bir adam başa düşür ki, o an uzaq olsun, kör olmaq nə deməkdir. Bizim müasir oftalmologiya elə inkişafa çatıb ki, biz hər bir xəstəliyi müalicə eləyə bilirik və hər bir xəstəliyi çalışırıq ki, heç bir xəstəlik körlüyə gətirməsin. Və hər bir xəstə öz vaxtında müayinədən keçsə, biz əlimizdən gəlini eləyib, onları heç vaxt qoymadık ki, onlar həyat işığından məhrum qalsın. Nəinki gözləri çalışıb hər şeyi qorumaq lazımdır. İş, ömür boyu iş var. Gecə gündüz də işləyirsən, yenə azdır. Altı bazarı da işləyirsən, yenə azdır. Sadəcə olaraq insan özün qorunmalıdır. Bu altı bazar günü istirahatda verilir. Onlara çalışıb maksimum əməl eləmək. İldə bir dəfə məzuniyyət, ona çalışıb maksimum. Onda göz də öz istirahatlığını eləyir. Bütün üzvlər də öz istirahatlığını eləyir. Göz belə deyir, göz. Ən birinci gözdür. Hər yerə gözlə baxırsın. Hər şeyi gözlə görürsün. Ona görə çalışıb gözləri də bütün bədən üzvlərini qorumaq. Əməliyyatlar spesifik əməliyyatlardır, orqan köçürülməsi əməliyyatları.